yağlarında qiymətlər son vaxtlarda hansı istiqamətdə dəyişilir və qarşıdakı aylarda nə gözlənilir? Bu yağların hamısı hələlik stabilini qalır. İndi əgər gözlənilirsə, bizdə əgər evrondan gələn yağlar var, bir də dollarla. Qalxsa, bunlar da qalxır. Əgər yaxşıdırsa, elə bizdə öz qiymətləri qalır yerində. Bir dənə bizdə ancaq Kastrol firmasıdır. Onda indi qalxıb, haradasa bir 2 manat, 3 manat qalxıb. Belə hələlik ki, stabilini qalır yağların qiyməti. Məhsullarınız xaricdən gəlsə, demək dolların qalxması sizə təsir edib qiymətlərə. Bəli, bəli. Bəs belə olan halda müştərilərin sayı necə azalıb, yoxsa? Azalıb deyəndə ki, bu müştərilərdə ancaq bütün klient əgər varsa, həmişə ki gəlir, onlarda azalma olmur. Onlar da məcburdur da, harada getsə həmən o qiymətdir. Belənçinə də ki, onsuz da gəlirlər bura. Belə ancaq elə klient var ki, düzdür. O şeyə görə, azalmaya görə gəlmir. Gəlir ucu başqa yağı, ucuz yağı gəlir, düşür. Ona görə biraz azalma olur. Yəni, belə bir 80% yox. Qış fəsli gəlişi ilə bağlı və avtomobillərdə yağlar dəyişilir, deyə bilirsiniz. Ha. Burada bağlı hansı bir məsləhətləriniz varmı sürücülərə? Qış yağlarını bu saat hamısında ancaq 5.30-5.40 tökülür markaları. Donmasın deyənə. Elə maşın var ki, həmişə bunu 10.40 töküb və 10.40 ona tökmək olmur. Tökəndə də bir problem olur motorda. Ona görə məcburuq ki, elə ona 10.40 tökür. Çünki əvvəlindən tökülüb də bu. Haradasa bir 1 il, 2 il, 3 il deyəli bu 10.40 tökür. Elə bir ki, 1-2 dəfə spitaniyadan keçirmişik, 10.40-a, 5.30, 5.40 tökmüşük, o əl vermir. Motorda dəyişikliklər olur. Bəs ölkəyə gətirilən məhsulların keyfiyyətində necə? Getdikcə dəyişiklik var, yəni ola bilirmi ki, bir dəfə yaxşı bir versiyə gəlir, sonra... Yox, dəyişikliyi yoxdur. Həmişə eyni keyfiyyətdə gəlir. Özdə ki, mən həmişə yağları, hansı yağlar, bütün bax bu yağları hamısını mən tökürəm maşınlara. İkinci, üçüncü dəfə gələndə onun keyfiyyətinə mən baxıram. İndi o yağ gətirən, gətirir, məsəl üçün tərifləyir öz yağını, hə? Mən onsuz ona inanmıram. Mən məsəl üçün maşına yağı tökdüm. Bir dəfə, iki dəfə, üçüncü dəfədə mən onun keyfiyyətinə baxıram. Görürəm ki, yaxşıdırsa, həmən o klientə mən onu təklif edirəm. Yox, yaxşı olmayanda mən onu şeyləm, başqa... Yağ məhsullarının ölkəyə gətirilməsini kim təmin edir? Yəni, bu dövlət tərəfində olur, yoxsa xüsusi sahibkarlar tərəfində? Onu mən özə bilmirəm. Onu mən deyə bilmərəm dəqiq. Onda bəs sizin istifadə etdiyiniz yağların keyfiyyətində problem olsa, siz kimdən yapışarsınız? Məhsulda yox, o yağın sertifikatı var, birincisi. Hamısı da bizdədir, sertifikatlar. Onlar qarant verirlər. Hə, maşında nədir? Onlar ucaq onlarlıqdır. Birinci dəfədən yox, ha. Elə bir ki, o maşına 2 dəfə, 3 dəfə, 4 dəfə, 5 dəfə o yağ tökülürsə, əgər o yağdan nəsə bir problem çıxsa, bəli, onlarlıqdır. Belə olurmu, məsələn, yağ bir partisinə gələndə belə bir məlumat olur ki, gömrükdə rüsumlar qalxır və bu da sizin qiymətlərə təsir etsin. Belə bir halda baş verir, yoxsa necə? Hələ ki, yox. Eləncinə elə... Mən məsəl üçün neçə il işləyirəm, hələ belə bir rast gəlməyib, qalxmaq ki, gəlsin, desin ki, qalxıb, nəsə bir şey olsun, yox. Elə eyni qiymətdə olur. Çox sağ olun.